Quba rayonu ərazisində ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Quba İspik Xınalıq yolunun 2-ci kilometrliyində qeydə alınıb. Qazel və BMW markalı avtomobillərin toqquşması nəticəsində bir nəfər ölüb. 6 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Xəsarət alanlar Bakı şəhər sakinləri 28 yaşlı Fərhad Həsənov, 29 yaşlı Çingiz Hacıyev, Quba sakinləri 65 yaşlı Səkinə Əzizova, 4 yaşlı Nərmin Əzizova, 9 yaşlı Amil Aslanov, 12 yaşlı Əziz Əzizov və 77 yaşlı Nazim Əzizovdur. Qəzada ölənin isə Vahid Heydərov adlı şəxs olduğu bildirilir. Hadisə nəticəsində xəsarət alanlar Quba Mərkəz Rayon Xəstəxanasına yerləşdirilib. Fakla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Şəmistan Fikrətli, Binəli Tosoyev, Dünya TV.